Sosial şəbəkədə yalan məlumatlar yayırlar, çünki uşaqlar tapılıb, sağdılar. Yalan məlumat deməsinlər. Bizim uşaqlarımızdan heç bir xəbərimiz yoxdur. Ermənilər tərəfindən əsir götürülən əskərimiz Bayram Kərimovun anası Zülfiyə Kərimova sosial şəbəkələr vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edib. O, bildirir ki, iki oğlu da Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib. Bir övladı hazırda cəbhə bölgəsindədir. Ana sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirərək, digər oğlu Bayramdan heç bir xəbərin olmadığını da qeyd edib. Mənim iki oğlum ikisi də könüllü cəbhəyə gedib. Biri hal-hazırda cəbhə bölgəsindədir. Bayram adındakı oğlum Şuşa döyüşlərində vuruşub, yaralanıb, əsir düşüb ermənilərə. Çox xahiş edirəm Prezidentimiz İlham Əliyevdən, onun yoldaşı Mehriban xanımdan bir ana kimi yalvarıram, xahiş edirəm, mənim balama kömək eləsinlər. Onu əsirlikdən qutarsınlar, dözə bilmirəm. Sosial şəbəkələr yalan məlumatlar yayırlar, çünki uşaqlar tapılıb, sağdılar. Yalan məlumat deməsinlər, bizim uşaqlarımızdan heç bir xəbərimiz yoxdur. Hər yerə müraciət eləmişik, hər yerə, Xaç Komitəsinə, Prezident Aparatına, Müdafiə Nazirliyinə hələ bir xəbər yoxdur. Çox xahiş edirəm Prezidentimiz İlham Əliyev, mənim balam Bayram Kərimovun əsirlikdən qutarmasına kömək eləyin. 3 yaşında evladı var, körpə balası var, onun üzünə baxa bilmirəm, həyat yoldaşını sakitləşdirə bilmirəm. Hər qapı döyüləndə uşaq qaçır ki, atam gəldi, atam gəldi. Xahiş edirəm artıq dərəcədə, mənim balam əsirlikdən qutarın.